İsmailiyyədə ilin yekunlarına dair tədbir keçirilib. Tədbir iştirakçıları Ulu Öndər Heydərliyevin abidəsini ziyaret edib, önünə gül dəstələri düzüblər. Tədbirdə rayon icra hakimiyyətinin başçısı Nahid Bağırov, idarə, müəssisə rəhbərləri, ictimai nümayəndələri və müxtəlif müsabiqə qalibləri iştirak ediblər. İcra başçısı Nahid Bağırov bildirib ki, Ali Baş Komandan İlham Əliyevin uzaqgörən siyasəti sayəsində 2023-cü il Azərbaycan xalqı üçün qələbə ilə olub. Ön cəbhədə öz sözünü deyən şəhidlərimiz sözünü dedilər, Allah onlara rəhmət eləsin, onların önündə baş əyri, igid əsgərlərimiz öz sözlərini dedi, biz öz sözümüzü arxa cəbhədə bildirməliyik. Öz sədaqətimizlə, Cənab Prezidentin siyasətinə sadiq olmağımızla. Sonra bir qrup ictimai nümayəndəsi, müsabiqə qalibləri, ümumrayon tədbirlərin təşkilatçılığına göstərdiyi köməyə və səmərəli iştirakına, həmçinin il ərzində səmərəli fəaliyyətinə görə təşəkkürnamə ilə mükafatlandırılıblar. Tədbirin ikinci hissəsi şəhid ailələrinə, şəhid övladlarına və az təminatlı ailələrin övladlarına həsr olunub, Qış Nağılı adlı əyləncəli tamaşa nümayiş etdirilib. Şaxta baba və qar qız az yaşlıların alqışlarla qarşılanıb, yeni il şənliyi uşaqlara xoş əhval ruhiyyə və bayram ovqatı bəxş edib, əyləncəli anlar yaşadıb. Bayram şənliyində körpələr üçün müxtəlif səhnəciklər nümayiş olunub, 300-dən çox uşağa bayram sovqatı paylanılıb. İsmailiyyənin Uzqardağ kəndi olan Qalacıq kəndində icra başçısı şəhid ailələri həmsöhbət olub, onların qayğıları ilə maraqlanıb. Nahid Bağırov həmrəli günü münasibəti ilə hər kəsi təbrik edib, bu bayramı bizə yaşadan şəhidlərimizə hər zaman borclu olduğumuzu bildirib. Yenə fürsətdən istifadə edeyim, hər birinizin önündə baş əyirəm, minnətdaram hər birinə ki, belə bu günləri bizə yaşatdınız və yaşadırsınız. Bugün bizim ordumuz, xalqımız var, şəhidlərimiz var. Allah şəhidlərimizin ruhunu sad eləsin, xalqımız var olsun, eşq olsun Azərbaycan ordusuna. Səmimi keçən görüş xoş anlarla yadda qalıb.